Salam əziz Maq izləyiciləri, musiqi sevər dostlar, Maq da bizimləsiz. Cazdan roka, rockdan popa, popdan hip-hopa musiqi janrları çoxdur. Amma həmişə yadda qalan, özünə məxsusluğu ilə seçilən rock olub. Elə bugünkü studiyamızın qonaqları da rock ifasının nümayəndələridir. Amma ondan əvvəl gəlin söhbətə köklənmək üçün dünya rock tarixindəki ən yaxşı nümunələrə nəzər salaq. Dünyanın ən məşhur rock qrupları deyəndə hansı adlar ağlınıza gəlir? Bilirəm, bilirəm, qışqırmaq lazım deyil. Sadəcə bir albom üçün şəkil çəkdirdikləri yerin hər il milyonlarla fana tərəfindən ziyarət olunduğu The Beatles. She brings to me and I love her. Sıradakı əfsanə Bohemian Rhapsody, We Are The Champions kimi mahnıları himnə çevrilən Queen qrupudur. Təkcə musiqi deyil, həm də yeni mədəniyyət yaradan Nirvana qrupu isə gənclərin bir nömrəsidir. Çılğınlığın, canlı performansların simvolu. 1991-ci ildən bəri bütün dünyada 10 milyonlarla tamaşaçı qarşısında çıxış edən Metallica isə bütün zamanların ən populyar rock qrupu olaraq qalır. Tarixi haqqında süjetə baxdıq, indi isə rock ilə bağlı maraqlı məlumatların vaxtıdır. Məşhur Rolling Stones rock qrupu qastrollara gedəndə qanunsuz yollardan istifadə edirmiş. Hətta onlar belə qastrollardan birində polisə saxta şəxsiyyət vəsiqələri də təqdim ediblər. Metallica dünyanın 7 qitəsində konsert verən ilk rock qrupudur. Bu fakt sayəsində onlar Guinness-in rekordlar kitabına da düşüb. Heç bilirdiniz ki, Nirvana qrupunun üzvləri gecə paltarı ilə konsert verirdilər, amma bu bir faktdır. Yeah.
Programımızın qonaqları Gaga Band qrupunun üzvləri Mədət, Polad və Davidə xoş gəlmisiniz. Xoş gördük. Xoş gördük. İstəyirəm özünüzdən danışasınız. Və mən dedim Gaga Band, heç düzün desəm düzgün tələffüzü bilmirəm. Gaga Band yoxsa Gaga Band və niyə bu adı seçmisiniz? Yox, əslində Gaga Band deyil, biz yəni biz Gaga qrupu kimi özü ad veririk. Bir də Gaga niyə? Mən uşaqlıqdan həmişə Gaga çağırdılar. Evdəkilər, məktəbdə yəni yoldaşlarım hamısı Gaga çağırırdı. Heç 7 yaşına qədər öz adımı bilmirdim ki, adım Mədətdir. Amma Gaga çağırdı. Hə. Bəli, neçə illər sonra biz uşaqlarla tanış olandan sonra bir qərara gəlmiş ki, qrup yaradaq. Qrupu yaradanda da adı fikirləşəndə fikirləşdik ki, nə ad verə bilərik. Hamı bir qərara gəldi ki, yəni Gaga adını verək ki, yəni biraz necə deyək? maraqlı olsun. Hə, maraqlı olsun. Həm də yəni bir vaxtdan sonra biz internetə baxdıq. Gördük ki, Gaga Oxford leksikondan tərcümə gedir dəli həvəskar kimi. Həvəskar. Mənasını axtarırdıq, yəni Gaga, elə belə yəni Gaga qoymayaq da, heç olmasa nəsə mənası olsun biraz. Biz də axtarırdıq, gördük ki, Gaga sözü belə bir mənası var, maraqlı bir mənası. Bu da bizə musiqiyə olan belə həvəsimiz elə Həvəskar. Düzdür, bu təkcə həvəslə bağlı deyil də. Siz özünüzü hələ də həvəskar hesab edirsiniz, yoxsa artıq professional? Mən həvəskar hesab edirəm. Niyə görə? Çünki bildiyimə görə musiqidə yəni musiqidə əsas deyil, diplomum var yoxsa yoxdur. Amma mənim fikrimcə yəni musiqidə stop yoxdur da. Ona görə yəni hələ ki həvəskarsan öyrənirsən. Həmişə qabağa. Aha, özü professional sayandan sonra artıq uşu deyirsən ki, şudur mən şey bilirəm yəni. Nə vaxt professional hesab eləmək olar? Mən heç vaxt. Mən də fikirləşirəm ki, heç vaxt. Yəni musiqidə həmişə həvəskarsınız. Bəli, bəli. Məncə belə olmalıdır. Məncə övrdə hər şeydə sən həmişə həvəskar kimi olursan, yəni heç nədən hər şeyi bilə bilməzsən. Həmişə nəyisə öyrənirsən və belə yəni ömür boyu. Aha. Qrupunuzun necə yaranmasından danışın. Bu tanışlıq özü necə baş verdi? Də məsələn David deyir ki, hə, sizi həmişə Qaqa çağırdılar. Siz uşaqlıqdan bir-birinizi tanıyırdınız? Yox, mən bu qrupda da oldum. Mən qrupda da oldum. Yox, əslində Mədətlə Polad birinci tanış oldular. Sonra da mən gəldim qrupa. Haradasa bir il yarım bundan qabaq Poladla biz dostluq eləməyə başladıq. Baxmayaraq ki, biz Poladla bir-birinizi 5 il bundan qabaq tanıyırdıq. Amma belə dostluq eləmirdik. Hə, belə bir il yarım bundan qabaq dostluq başlayanda biz bir qərar gəldik ki, yəni qrup yaratmaq istəyirik və bizə üçüncü nəfər lazım idi, bas gitara kimi. Hə, neçə vaxtdan sonra məni tapdılar. Məni tapdılar, tapanda da prosta dedilər ki, bizə bas gitarist lazımdır. Mən isə dedim ki, yəni mən bas gitaranı heç bilmirəm nə alətdir. Mən tanımıram bas gitara nədir. Sadəcə Mədət gəlib mənə bas gitarını verib deyib, gəl. İfa eləyəcəksən. İfa eləyəcəksən. Buradan da belə deyir. Mən belə başa düşdüm ki, Gaga bəndi musiqiləri yox, sizin dostluğunuz yaradıb da. Çünki sadəcə birinci tanış olmuşsunuz, sonra da qərara gəlmişsiniz ki, qrup yaradasınız. Əslində, hə. İstəyirəm, biraz eksperimentlərinizdən danışasınız. Musiqilər yaradanda o eksperiment prosesini necə keçirdirsiniz? Yeni melodiyalar, mahnıları birlikdə necə formalaşdırırsınız? Əslində hər şey improvizasiya kimi gedir bizdə. Həm səhnədə, həm məşq yerində biz nəsə ifa edəndə improvizasiya eləyə-eləyə bir eksperiment eləyirik. Məsələn, səhnədə olanda bir dəfə bizdə çıxış olmuşdu və Polad darbuka ilə gəlib. Xaradasına gəlib, dedik ki, mənim darbukam var, qoy səhnədə qalsın. Dedim, yaxşı. Və biz başladıq mahnı ifa eləməyə. Birdən görürəm ki, baramaları atıb, darbukanı götürür, gedir cəmaatın yanında, başlayır darbukanı çalmağa. Və biz onu belə bir şov kimi elədik. Amma məqsəd o deyildir. Məqsəd o deyildir, doğrudan. Darbuka biraz etnik hissiyyət verir mahnıya. Ona görə də biz qərar gəldik ki,
yani kalsın. Hem rock stil hem de bizim medetin okumağı, biraz da etnik bir style çok maraqlı eksperiment oldu bizde. Biz de saxladık onu, həmişə də onu çıxışlarımızda istifadə edirik. Yarandığınızdan bu yana nə dəyişib? Özünüzdə, üslubunuzda, musiqi tərzinizdə nəyi dəyişdirmisiniz? Bizdə əslində sadəcə gedir. Sadəcə, yəni necə deyim sizə? Hər şey prosesin içindən yaranır. Bəli, yani. Bəli. Həsində, hə. Köhnə videolarımıza baxıram və görürəm ki, sanki eyni mahnıdır, amma ki, çox dəyişib. Mahnı özü çox dəyişib, yəni ifası çox dəyişib. Aha, tərzi tərzi. İfası, həm enerjisi, hər şey. Özünüz videolara baxanda başa düşürük ki, yəni çox şey dəyişir bizdə və biz daha bir inkişaf edirik. Düzdür? Düzdür. Xarici hitlərdən, xarici ifaçılardan, eyni zamanda qruplardan hansıları bəyənirsiniz və kiminlə əməkdaşlıq şansı olsaydı yox deməzdiniz? Bu arada deyim, biz bu yaxınlarda albom yazacağıq. Coverdan, hamısı coverdan ibarət olan albom. Yəni dünyada məşhur olan mahnılardan. Biri Begin olacaq, Noruz olacaq, yəni bir 7-8 dənə mahnı olacaq yəqin. Azərbaycan mahnıları da olacaq. Yəni konkret olaraq cover. Oradan sonra siz artıq başa düşə bilərsiniz kimi bəyənirik, kimdən də gələcəkdə əməkdaşlıq qura bilərik. Roku üsyan forması kimi görürsüz. Burada rokun melodiyasını, tərzini, üslubunu nəzərdə tuturam. Yoxsa rokun sakit, sülh tərəfi də var. Biz belə deyək, yenə də mədəd dediyi kimi biz bir janra özümüzü yəni fokuslanmırıq, orada saxlamırıq özümüzü. Həm soul ifa eləyirik, həm hard rock da eləyirik, həm rock and roll məsəl üçün. Rock and roll ən belə maraqlı və enerjili bir janr kimi istifadə eləyirik. Və necə deyim, həm də məsələn rockdan əlavə, yəni belə deyək, pop mahnıları ya da belə də məşhur olan, indi olan məşhur olan mahnıları biz həm də belə rock stilində eləyə bilərik. Yəni dəyişə bilərik, cover kimi yenə də ola bilərik. Ona görə biz qərar gəldik ki, cover albomu eləyək. Üsluba sahib olmağa münasibətiniz necədir? Sizin musiqinin mənşəyi nədir? Qaqanın belə baxsaq, yəni tək musiqi ilə bir şey deyil. Qaqa belə baxsaq, özü bir üslubdur. Ənənəvi baxsaq da, yəni Azərbaycanda qaqa stili deyilən də bir şey var da. Var. Deməli, qaqa deyilən bir stil də var. Yəni, onlar haradasa mənə gəlir, əks qütübdə dururlar. Qaqa stili ilə qaqa bəli, stili. Bəli, bəli, bəli. Burada, yəni bilirsiniz necə, düşüncə tərzi də var. Həyatda davranış da var. Giyim stili də var, giyim tərzi də var, yəni modası da var. Hər şey var. Yəni bu bir ayrı bir stildir də belə deyə, bir həyat tərzi də belə deyə. Və yəni əsas məqsədi odur ki, dünyaya işıq gətirmək. Yəni biz dünyada hamı bir-birinə dalaşmaq istəyir. Yəni biz gəlir də onun rokun o sülh tərəfindən, deməli rokun sülh tərəfi də var. Bəli, yəni biz də insanlara əksinə deyirik ki, yəni dalaşmayın da, barışın, ondan sonra bir yerdə yaşayın, ondan bir şey eləyin. Yəni biz belə baxsaq bir-birimizi tanımırdıq. Amma ki indi yəni bir il yarımdan sonra oturmuşuq burada və kommentariyaları alırıq. 3 gün bundan qabaq bizim çıxışa Cəsur Neymətov gəlmişdi. Keçmiş yuxu qrupunun solisti. Kişinin 50 yaşından çox indi yaşı var və kişi belə gözlərlə qalmışdı ki, yəni uşaqlar siz dəlisiniz də yəni. Yəni maraqlı gəlmişdi. Bəli, yəni biz də görürük ki, insan sevinir. Digər insanlar bizə yazır ki, çox sağ olun ki, dəstək olursunuz bizə. Biz yəni dəstək olmuruq onlara, sadəcə onlar sadəcə mahnı oxuyuruq. İnsanlar yazır ki, çox sağ olun, biz yaşamaq istəyirik. Yəni əsas məqsədimiz odur ki, dünyaya işıq gətirək. Tarixdə iz qoyan, yadda qalan çox musiqi qrupları olub və bu müxtəlif janrlarda, üslublarda olan musiqi qruplarına aiddir, amma rockda həmişə biraz daha fərqlidir. Mənə elə gəlir ki, biz məsələn, normalda qəbul etməyəcəyimiz şeyi rockda qəbul edirik. Çılğın performanslar, səhnə geyimləri, dəli pərəstişkarlar və s. Bu nə ilə bağlıdır sizcə? Rockda, cazda, muğamda bu hər şey azadlıq deməkdir. Yəni muğam da yarananda nəyəsə qarşı yaranıb da, vaxtıca icazə vermədilər ona. Sonra caza icazə vermədilər, sonra rock gəldi, rocka da qarşı çıxdılar ki, yəni rock yaxşı bir şey deyil. Amma yəni insanın özündən asılıdır da, onun fikrindən, yəni fikrin nədir, hərəkət eləyəndən sonra şey, nəticəni almaq, nə gözləyir,
Yəni belə. Dostlar, söhbətimizin bu yerində istəyirəm bizim üçün bir mahnı ifa edə. Siz nə ifa edə bilərsiniz? Öz mahnımızı ifa etmək istəyirik. Mahnının adı Mənə belə baxma. Aha, buyurun. Çox sağ olun. Senin reksin beni celb edir, senin ətrin beni dəli edir. Bakışların kalbimi fethedir, mənə belə baxma, mənə belə baxma. Bakışların mənə həyəcan verir, mənə belə baxma. Şunu sizə buraxıram. Ən çətin mahnınız sizcə hansıdır? Ən zəhləm getdiyimiz mahnı var. Elə olsun. Begin, Maneskin'in coveri. Bəs öz mahnılarınızdan? Çünki 10 min dəfə ifa eləmişik o mahnını. 10 min dəfə də ifa edəcəyik. 10 min dəfə də ifa eləyəcəyik. Biz o mahnıdan zəhləmiyiciz, amma hər dəfə o mahnı gələndə, yəni elə ürəklə çalırıq. Niyə görə? Çünki cəmaat ləzzət eləyir. Dostlar, çox sağ olun. Yaxşı ki, gəldiniz. Sizin enerjiniz mənə gəlir ki, təkcə mənə yox, həmçinin tamaşaçılarımıza sirayət etdi. Minnətdarım, çox sağ olun. Çox sağ olun. Təşəkkür. Çox sağ olun, görüşənə. Və istəyirəm ki, söhbətimizi sabah bilirsiniz, zəfər günüdür və sizin də zəfər gününü andıran bir ifanız var. Elə həmin mahnı ilə bitirək. Azərbaycan gələcəyi adlanır bu mahnı. Azərbaycan gələcəyi. Bunu sizdən eşitmək istəyirik. Sən ülkənin gələcəksən, sənə bağlıdır inkişaf. Qaçma vətəndən sənindir bu torpaq, cavab dey olma tək özünə. İhtiyarındadır təkəmmül, qaçma getmə dayan. Haricdən gözəldir bu diyar, ananın gücü ilə bütövdür bu torpaq. Qışı yayın dənizi, ölkələrin ən təmizi. Xariclərin xarici, olla Azərbaycanın nəfəsi. Sənindir evindir, vətənindir. Sənindir evindir, vətənindir. Sənindir evindir, vətənindir. Sənindir evindir, vətənindir. Ölkələrin ən təmizi, xariclərin xarici, olla Azərbaycanın nəfəsi. Sənindir evindir vətənindir.
Sen indir evindir beden indir. Sen indir evindir beden indir. Sen indir evindir beden indir. Harda Mag orada. Magda xəbər vaxtıdır. Ötən günlərdə Bakı Konqres Mərkəzində Azərbaycan Respublikası Gənclər Təşkilatları Milli Şurasının Üzvlər Məclisi keçirilib. Gənclər Fondunun Gənclər Təşkilatları ilə İş Şöbəsinin müdiri vəzifəsini icra edən Orduxan Qəhrəmanzadə, Gənclər Fondunun Gənclər Təşkilatlarına göstərdiyi dəstəyin, onların layihələrinin uğurla həyata keçirilməsi üçün yaradılan şəraitin eləcə də məclisin ümumi işinin təşkilinin əhəmiyyətini vurğulayıb. İştirakçıların sayı müəyyən edilib. Yetər say təsdiqləndikdən sonra məclis sədri vəzifəsinə Elməddin Behbud seçilib. Tədbirin gündəliyi təqdim edilib və səsvermə yolu ilə təsdiqlədikdən sonra Gənclər Təşkilatları Milli Şurasının 2024-cü ilin iyul-oktyabr ayları üzrə fəaliyyət hesabatı təqdim olunub. Hesabat zamanı Nayoranın fəaliyyətləri haqqında məlumat verilib. Gənclər Təşkilatları Milli Şurasına 154 təşkilat üzvdür və bugün yeni 2 təşkilat üzvə müraciət edib. Bu bizim üçün çox böyük əhəmiyyət kəsb edir, çünki hər bir təşkilat bu yeni bir platformadır gənclər üçün. Bugün də məclisin məqsədi təşkilatların arasında əməkdaşlıqları gücləndirmək, yeni layihələri ortaya qoymaq və inanıram ki, bu layihələr və əməkdaşlıqlar ölkəmizdə gənclər siyasətini də daha da inkişaf elətdirəcək və gənclərin liderlik bacarıqlarını artıracaq. Məclisin devamında Gənclər Təşkilatları Milli Şurasına üzvlük üçün müraciət edən gənclər təşkilatlarının çıxışları baş tutub. Təşkilatların məqsəd və fəaliyyətləri barədə məlumat verərək üzvlük üçün müraciətlərini bildiriblər. Səsvermə nəticəsində yeni üzvlərin qəbulu təsdiqlənib. Belə, bizimlə tempinizi qaldırdığınız, bizimlə roklandığınız üçün sağ olun. Növbəti verilişlərdə görüşənədək.